Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsulu əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Dedim, nə olur? Dedi, baş həkim qalxın, bana deyir ki, mən şahid zat tanımıram, şahid ailəsi tanımıram. Dedim, ola bilməz. Dedi, nə tər ola bilməz? Bu sözü dəqiq deyib. Ağstafa rayon sakini, 2-ci qrup əlil olan Qəniyev Rauf, rayon mərkəzi xəstəxanasına öz problemi üçün müraciətə getsə də, orada baş həkimin şəhid ailəsinə dediyi sözlər onu hiddətə gətirib. Tam müraciəti sizə təqdim edirik. Mən Ağstafa rayon sakini Qəniyev Rauf Sabirov. Mən 2-ci qrup əlilim. Mən 3 gündür balnisaya gedib gəlməkdən bezdim. Öz dərdim qaldı bir yana. Bir xanım var idi, dedim, xanım nə olub, niyə gözünüz yaşarıb, niyə beykefsiz? Xanım da yaxınlaşdı mənə, məni bir humanist insan tanıyır. Dedim, nə olub, dedi, baş həkim qalxın mənə, deyir ki, mən şahid zat tanımıram, şahid ailəsi tanımıram. Dedim, ola bilməz, dedi, nə tər ola bilməz, bu sözü dəqiq deyib. Mən də bizim Ağstafa rayon icra hakimiyyətinin başçısı bir humanist insandır, Seymur Oruzov. Mən də göndərdim onu icra hakimiyyətinin yanına. Yani o da getdi, həmin kadın icra hakimiyyətinə, icra hakimiyyətində buna həmin bizim Ağstafa rayon mərkəzi xəstəxanasının baş həkiminə bildirdilər ki, bu nə sözdür deyibsiz. Mən Allah rəhmət eləsin buradan bütün şəhidlərin ruhu qarşısına baş ayıram. Qazilərimizə də Allah can sağlığı versin. Ali baş komandamızın da canı sağ olsun ki, yəni biz torpaqlar üçün getib onlar əziyyət çəkib, şəhid olub. Ayağını itiriflər, canları sağ olsun. Bunu baş həkim belə təqdir eləyəmək olar mı? Yəni bu hansı məntiqə sığası bir şeydir? İndi bugünkü gündə də xahiş edirəm mən. Baxmağa baxan qardaşlarımla, məni eşidən qardaş, qoy baş həkimin özü də eşitsin ki, mən Allahdan başqa heç nədən çəkinmirəm. Mən bir sabah doğulanım, özüm də xəstəyəm, 2-ci qrup əlilim. Mən Ağstafa rayon mərkəzi xəstəxanasına gedib gefalin istəməkdən bezmişəm. Prediktalım gəlmir, vermirlər. Dərmanların reseptləri cibimdə qalıb mənim. Bir gün də gedib demişəm, dünən də getmişəm, sıraha gün də getmişəm. Bir işə baxmırlar, icra eləmirlər. Mən də dəqiqədə bir bizim İzra başçımızın yanına getmək istəmirəm. Hər bir xırda şeydən ötəri.